Bu test nümunəsi Bəxtiyar Vahabzadənin Şərtlər poemasına aiddir. Şərtlər poemasından götürülmüş hansı misralarda eyni fikir aşılanır? Nəzər salaq misralara. Bizim əlimizdən çoxdan alınmış haqqı bu dünyaya bildirdi onlar. Amansız saldatlar keçirir qəsdən bütün çıraqları xəstəxanada. Azadlıq ağacı bar verə bilməz, şəhidlər qanı ilə suvarılmasa. Üç rəngli bayrağı öz qanları ilə vətən torpağını çəkdi şəhidlər. Beşinci maddədə ölümə cəfaya hazır olmayan millət hazır deyil azadlığa. Burada bəndlərə diqqətlə fikir versək, variantlara diqqətlə fikir versək, üçüncü və beşinci maddədə olan fikirlər, yəni azadlıq ağacı bar verə bilməz şəhidlər qanı ilə suvarılmasa, ölümə cəfaya hazır olmayan millət hazır deyil azadlığa fikirləri eyniyyət təşkil edir. Yəni vətən uğrunda ölən varsa vətən var fikri orada öz əksini tapıbdır. Ona görə testimizin doğru cavabı 3 və 5 olacaqdır. Yəni B variantı.